Abşeron Yarımadasının özünə məxsus flora və faunasının qorunduğu Eynadlı Milli Park unikal xüsusiyyətlərə malikdir. Azərbaycan xəritəsinin Qartal burnu hesab olunan Abşeron Yarımadasının ən ucqar nöqtəsi də məhz bu parkın ərazisinə düşür. Bundan başqa, yarım səhra iqlimi burada yaşayan nadir heyvan növləri ilə Abşeron Milli Parkı turistlərin diqqətini cəlb edir. Azərbaycanın sahəsinə görə ən kiçik milli parkı olan Abşeron Milli Parkı Bakının Xəzər rayonunun ərazisində, Zirə qəsəbəsində 783 hektar ərazidə yerləşir. Bura yarımsahralıq ərazilərlə yanaşı həm də dəniz sahilini birləşdirir. 2005-ci ildə Abşeron Dövlət Təbiət Yasalığının bazasında yaradılan parkın girişindən vəhşi təbiətlə tanışlıq başlayır. Parkın yaradılmasında məqsəd də təbiətin mühafizəsi, nəsli kəsilməkdə olan nadir flora və fauna növlərinin qorunub saxlanılmasıdır. Bu ərazinin milli parkı olmasının maariflənmə komponenti var. Bu da çox vacib bir elementdir. Yəni, gələn turist yaşından asılı olmayaraq, bu ərazilər haqqında, Azərbaycanın fauna müxtəlifliyi haqqında geniş məlumat alır. 4 turist marşrutu var, balaca olsa da, sahə kiçik olsa da. Ən böyük marşrut 8 kilometrdir, Milli Parkın girişindən Şahdili nöqtəsinə qədər əhatə edir. O cümlədən kiçik marşrutlar var ki, yəni yaş kateqoriyası kiçik olan uşaqlar üçün dəniz sahilinə olan marşrutlar, göl ətrafı marşrutlarımız var. Milli Parkın ərazisi həm dəniz suyu, həm də havanın təmiz olması ilə diqqət çəkir. Abşeron Yarımadasının cənub-şərq qurtaracağı olan Şahdili ərazisi də burada yerləşir. Abşeron Yarımadasının Xəzər dənizi ilə birləşdən ən ucqar nöqtə Şahdili burnu da Abşeron Milli Parkının ərazisindədir. Bu ərazini çox vaxt tanıtmaq üçün Azərbaycanın xəritəsində Qartalın dimdiyi də adlandırırlar. May ayı miqrasiya dövrü olmadığından burada indi az hallarda quşlara rast gəlinir. Bu ərazidə quşların koloniya şəklində qışladığı dövr noyabrın sonu martın əvvəlləridir. Parkda 50-dən artıq quş və heyvan növü var ki, bunların 6-sı nadir növ kimi qırmızı kitaba düşüb. Dünyada nadir hesab olunan Xəzər su itisi əsasən may-avqust aylarında Abşeron Milli Parkının ərazisindəki su iti burnunda müşahidə olunur. Xəzərin park ərazisinə yaxın sahillərində çox sayda su ilanı və müxtəlif növ balıqlar kütləvi halda məskunlaşıb. Ərazinin mühafizə olunması onların kəskin artmasına səbəb olub. Park ərazisində vaxtı ilə nəsli kəsilməkdə olan ceyranlar az sayda da olsa var. İndi bu heyvanların tarixi ərazilərə köçürülməsi layihəsi həyata keçirilir. Paytaxta ən yaxın olan bu ərazi ekoturizm üçün də əlverişli nöqtə hesab olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Təbiətimiz Evimizdir adı altında təşkil etdiyi mediaturun da məqsədi bu haqda əhalini maarifləndirmək və ətraf mühitin mühafizəsi barədə məlumatları yaymaqdır. Məqsədimiz odur ki, burada ekoturizmi təbliğ etmək və milli parklarımızla tanış eləmək. Bilirsiniz ki, isti yay günləri gəlir, istirahət günləri, məzuniyyət gəlir. Təbiət qoynunda olarkən vətəndaşlardan xahiş edərdik ki, təmizliyə riayət etsinlər, qorusunlar, təhlükəsiz qaydalarına əməl etsinlər. Ötən il Abşeron Milli Parkına 612 turist səfər edib. Bu ilin ilk 4 ayının rəqəmləri 270-ə yaxındır. Parkın ərazisində 2 nöqtədə dəniz kənarında qumsaqlıqda piknik yerləri yerləşir. Turistlər üçün dincəlmək yerləri də mövcuddur. Lakin ərazinin antropogen əmillərin təsirinə məruz qalmaması üçün burada geniş infrastruktur yaradılması nəzərdə tutulmur. Nailə Həsənova, Cavid Qədirov, CBC.